Və mən dəfələrlə müxtəlif efirlərdən çağırışlar etmişəm ki, Sahil Babayev əgər bu iddiaları yalanlamaq istəyirsə, çıxsın canlı yayıma, çıxarsın həmin o təsisçiləri, cəmiyyətə tanıtsın. Desin ki, baxın, bu doğrudan da uğurlu bir iş adamıdır. Sahil Babayev nazir təyin edildikdən sonra nazirlik tərəfindən yalnız 2 şirkətə 160 milyon manatlıq tender verilib. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı ictimai fəal Bəxtiyar Hacıyev deyib. İctimai fəal bu 2 şirkət haqqında heç bir məlumatın olmadığını, naməlum bir şirkət olduqlarını bildirib. Müxtəlif mənbələrdən gələn məlumatlardan biri odur ki, o şirkətlərdən biri Sahil Babayevin kabinetini təmir edən fəhlələrdən birinin adına təsis edilib deyə Bəxtiyar Hacıyev əlavə edib. Sahil Babayevin belə deyək, nazir təyin olunduğu gündən sonraki müddətdə görürük ki, 2 dənə şirkət var ki, o 2 şirkətə üst-üstə 160 milyon manata yaxın tender verilib və həmin şirkətlərin sosial şəbəkələrdə nə hesabları yoxdur, nə internet səhifələri yoxdur, nə bir işlək telefonları yoxdur, nə təsisçiləri tanınır, nə baş direktorları tanınır, heç bir məlumat yoxdur və bizə müxtəlif mənbələrdən gələn məlumat odur ki, o şirkətlərdən biri, hətta Sahil Babayevin kabinetini təmir edən fəhlələrdən biri olub. Sahil Babayev nazir təyin olunandan 2 ay sonra kabinetini təmir edən fəhlələrdən birini dəvət edib ki, bu sənədlərə qol çək və sənin adına şirkət təsis olunur, Agrikon şirkəti. Və mən dəfələrlə müxtəlif efirlərdən çağırışlar etmişəm ki, Sahil Babayev əgər bu iddiaları yalanlamaq istəyirsə, çıxsın canlı yayıma, çıxarsın həmin o təsisçiləri, cəmiyyətə tanıtsın. Desin ki, baxın, bu doğrudan da uğurlu bir iş adamıdır. Agrikon şirkətinin təmsilçisi və yaxud da ki, Aznet şirkətinin təmsilçisi və baş direktoru. Kollektivi budur, ofisləri filan yerdədir, gedin, araşdırın. Doğrudan da bir rəqabətli tender keçirilib. Orada bu qədər sayda şirkət iştirak edib. Məhz bu kriteriyalara görə biz bu tenderləri vermişik həmin şəxslərə və s. və ilə. Dəfələrlə mən efirlərdən səsləndirmişəm, hətta demişəm ki, məhkəmə çəkişməsinə belə hazıram. Əgər Sahil Babayev düşünürsə ki, mənim dediklərimdə hansısa səhv var, böhtan var, buyurub məhkəməyə verə bilər. Nazirliyin kifayət qədər böyük bir hüquq şöbəsi var. 10 mindən çox Sahil Babayevin özü deyir ki, kollektivimiz var. O kollektivin içində düşünürəm ki, əgər yalan olsaydı, bu məlumatı təksib eləyərdilər bugünə qədər. Amma məni narahat edən nədir? Əslində, korrupsiya bütün dövlət qurumlarında demək olar ki, var. O cümlədən hətta Asan Xidmət kimi tanıdığımız, şəffaf bir qurum kimi tanıdığımız Asan Xidmətdə vətəndaşlara xidmət və sosial innovasiyalar dövlət agentliyində. Amma bir var ki, bu korrupsiyanın miqyası elə bir səviyyədədir ki, belə deyək də, bu vətəndaşların gündəlik yaşamına birbaşa təsir eləmir və yaxud da ki, hansısa şirkətə tender verilir, o şirkət doğrudan da nəsə iş görür, amma eyni zamanda həmin işi məsələn 5 manata görmək olardısa, onlar 6 manata görürlər. Bir də var ki, Sahil Babayevin rəhbərliyi etdiyi qurumda onların xidmət göstərməli olduqları şəxslərin böyük bir hissəsi az təminatlı ailələrdir, şəhid ailələridir, qazilərdir, veteranlardır, pensionerlərdir, əlillərdir və digər şəxslərdir ki, çox həssas təbəqədir. Həmin təbəqənin son 2 il ərzində pensiyaları kəsilir, müavinətləri kəsilir, 190 manatlıq pandemiya dövründə müavinət veriləcəyi vaxtda söz verilib vətəndaşlara ki, əgər işsizsizsə, siz evdə qalın, sizə 190 manat dövlət bir dəfəlik müavinət verəcək hər ay. Və o 190 manatın verilməməsi üçün 190 fərqli bəhanə uydurdular. 100 minlərlə insana əsaslı olaraq imtina cavabı göndərdilər. Və ondan sonra biz görəndə ki, tutaq ki, Gəncədəki 3 saylı psixoloji, nevroloji və mərkəzin, sağlamlıq mərkəzinin təmirinə 27 milyon manat pul xərclənib, təbii ki, buna etiraz eləmək lazımdır. Yəni ki, bir var yemək, bir də var ki, yeyib dağıtmaq və ortada da ciddi bir, belə deyək də, iş yoxdur, nəticə yoxdur. Əgər nəticə olsaydı, yenə də deyirəm, qəbul eləyərdi ki, bütün dövlət qurumlarında var, bu korrupsiya problemini kökündən həll eləməyənə qədər, başqa qurumlarda da, məsələn, satın almalar üzrə olur, kiminsə yaxınına, dostuna, şirkətinə bir sifariş verilir, o həmin o sifarişin bir 5%, 10% artıq qiyməti qoyulur.
Təbii ki, bunlar da qəbul edilən deyil. Amma bir də var ki, 130 çarpaydan ibarət bir mərkəzin əsaslı təmirinə, yəni yenidən qurulmayıb, bina, bir var ki, yenidən bina tikəsən, orada müasir bahalı avadanlıqlar quraşdırasan, orada hansısa böyük bir işlər görəsən, onda bəlkə də başa düşmək olar. Bir də var ki, binadır, hazır bina, o binanı rəngləməyə və döşəməsini və tavanını dəyişməyə 27 milyon manat pul xərclənir. Və 27 milyon manat kimə sərf olunub? Agrikon şirkətinə. Agrikon şirkəti kimə çıxır? Gedir Sahil Babayevin özünə. Yəni